Ermənistan silahlı qüvvələrinin işğal olunmuş Qubadlı rayonu ərazisindən oktyabrın 15-də saat 10:44-də atdığı əməliyyat taktiki raket Naxçıvan Muxtar Respublikasının Ordubad rayonu ərazisində partlayıb. Dinç sakinlərə və mülki obyektlərə zərər dəyməyib. Xatırladaq ki, humanitar atəşkəs rejimini kobudcasına pozan Ermənistan silahlı qüvvələri dünən gecədən etibarən Göranboy, Tərtər, Ağdam, Ağcabədi və Füzuli rayonlarının ərazilərini atəşə tutur. Müdafiə Nazirliyi Xocavənd rayonunun işğaldan azad olan kəndlərinin video görüntüsünü yayıb. Medikal media həmin görüntüləri təqdim edir. Nazirlər Kabineti yanında operativ qərargah məlumat yayıb. Medikal media daxil olan məlumata əsasən bildirir ki, son günlər bir sıra ölkələrdə, o cümlədən Azərbaycanda, yeni növ koronavirus infeksiyasına yoluxma hallarında kəskin artım müşahidə olunmaqdadır. Bu səbəbdən mövcud sanitar-epidemioloji vəziyyət nəzərə alınaraq, koronavirusa yoluxmuş aktiv xəstə sayı və yoluxma sürəti əsas götürülməklə 2020-ci il oktyabrın 19-u gecə saat 12-dən, noyabrın 2-si səhər saat 6-yədək Bakı metropolitenində sərnişin daşınma fəaliyyəti dayandırılır, ölkə üzrə bütün təhsil müəssisələrində tətil elan olunur, dövlət qurumlarında çalışan işçilərin say həddi 30%-ədək azaldılaraq, digər əməkdaşlar məsafədən iş rejiminə keçirilir. Özəl sektorda və digər sahələrdə fəaliyyət göstərən qurum və təşkilatlara eyni qaydanın tətbiq edilməsi tövsiyə olunur. Yüksək risk qrupuna daxil olan 65 yaşdan yuxarı şəxslərin yaşayış yerlərini yalnız ən zəruri hallarda tərk etmələri məsləhət görülür. Hazırda hansı peyvənd namizədin uyğun olduğunu demək çox tezdir. Medikal media xəbər verir ki, bunu təbbin xəstəliklərin profilaktikası və kontrolu şöbəsinin müdiri Yaqut Qarayeva bugün keçirilən brifinqdə deyib. Peyvənd iki sınaq mərhələsini keçdikcə ümid verici olur, lakin insanlar üzərində sınağa başlandığı zaman mənfi təsirlərini göstərir. Hazırda hər üç mərhələni uğurla keçən vaksin yoxdur. Biz bütün prosesləri izləyirik. Vaksinin hansı ölkədə istehsal olunması əhəmiyyətli deyil. Üstə, Rusiyada hazırlanan peyvəndə müsbət qiymətlər verir. Ümumdünya Səhiyyə Təşkilatı Rusiyanın peyvəndini təsdiqləyərsə, Azərbaycan bundan istifadə edə bilər, deyə Yaqut Qarayeva bildirib. Nazirlər Kabineti valideyn himayəsindən məhrum olmuş uşaqların övladlığa götürülməsi, o cümlədən Azərbaycan Respublikasının vətəndaşı olan uşaqların əcnəbilər və vətəndaşlığı olmayan şəxslər tərəfindən övladlığa götürülməsi qaydasını tətbiq edib. Medikal media xəbər verir ki, qaydaya əsasən övladlığa götürməyə, qəyyumluğa və himayəyə imkan verməyən xəstəliklər dispanser müşahidəsinin 1-ci, 2-ci və 5-ci qruplarına aid olan şəxslərdə vərəm xəstəliyi, bütün növ infeksion xəstəliklər, lokalizasiyadan asılı olmayaraq 3-cü və 4-cü dərəcəli bəd xəstəli yeni törəmələr, dispanser müşahidəsi bitənə dək psixi və davranış pozuntularıdır. Avropada COVID-19 infeksiyasının yeni halları sürətlə artır, lakin bugünkü vəziyyət baharda olduğundan çox fərqlidir. Medikal media BMT-nin xəbərlər xidmətinə istinadən bildirir ki, Ümumdünya Səhiyyə Təşkilatının Avropa Bürosunun direktoru Hans Kluge epidemioloji vəziyyəti təhlil edərək, bölgənin bir çox ölkəsində məhdudiyyətlərin tətbiq edilməsini bəyənib, vəziyyətin pisləşməməsi və daha sərt addımların atılmaması məqsədi ilə onlara ciddi riayət edilməsinə çağırıb. Ümumdünya Səhiyyə Təşkilatının Avropa bölgəsində COVID-19-un yeni hadisələri təkcə 10 gündə 6 milyondan 7 milyona qədər artıb. Hər həftə bölgədə 700 min insan koronavirusa yoluxur ki, bu da pandemiya başlayandan bəri ən yüksək göstəricidir. Oktyabrın 9 və 10 günlərinin hər birində COVID-19 diaqnozu rekord sayda 120 mindən çox insana qoyulub. Hans Kluge epidemioloji modellərə əsaslanan proqnozların nikbinlik üçün əsas vermədiyini söyləyib. 2021-ci ilin yanvarında məhdudiyyətlər uzun müddətə yumşaldılarsa, gündəlik ölüm sayı aprel ayı ilə müqayisədə 4-5 dəfə çox olacaq.
Amerika Birleşmiş Ştatlarının biyoteknologiya şirkəti olan Baxter tablet formasında koronavirus peyvəndinin silahlarına başlayıb. Medical Media xəbər verir ki, peyvəndin sınaqlarının 2021-ci ildə yekunlaşması gözlənilir. Birinci mərhələdə peyvəndin klinik sınaqlarında 18-54 yaş arasında 48 könüllü iştirak edəcək. Sınaq mərhələsinə qoşulanlara 28 gün müddətində peyvənd tabletləri veriləcək. Qeyd edək ki, bundan əvvəl Çinin sprey formasında hazırladığı koronavirus peyvəndinin sınaq mərhələsinə icazə verilmişdi. Peyvəndin kütləvi istifadəyə verilməsi üçün 3 mərhələdə insanlar üzərində sınaqdan keçirilməlidir. Ümumdünya Səhiyyə Təşkilatının məlumatlarına görə 2 oktyabr tarixinə COVID-19-a qarşı 42 peyvənd namizədi klinik sınaqlarda, 151 peyvənd namizədi isə klinik sınaqlardan əvvəl qiymətləndirmə mərhələsindədir. Klinik sınaqlardan keçmiş peyvəndlərdən 10-u 3-cü mərhələdə, 14-ü 2-ci mərhələdə, 18-i isə 1-ci mərhələdədir. Gürcüstanda son sutka ərzində daha 887 nəfərdə koronavirus aşkarlanması ilə günlük yoluxma sayında yeni rekord qeydə alınıb. Medical Media Sputnik Gürcüstana istinadən xəbər verir ki, bununla da ölkədə koronavirusa yoluxanların sayı 15.327-yə çatıb. Son sutkada 11 nəfərin vəfatı ilə bu virustan ölənlərin sayı 124 nəfərə yüksəlib. 5.721 nəfər karantin rejimindədir, 836 nəfər xəstəxanalarda həkim nəzarətində və 1090 nəfər ixtisaslaşmış otellərdə müalicə olunur. 7.367 nəfər isə xəstəlikdən sağalıb. Qeyd edək ki, ölkədəki epidemioloji vəziyyətlə əlaqədar Gürcüstanın İqtisadiyyat və Davamlı İnkişaf Nazirliyinin Mülki Aviasiya Agentliyi müntəzəm uçuşlara qadağanı 30 sentyabrdan 31 oktyabra dək uzatmağa qərar verib. Amerika Birləşmiş Ştatlarında ötən gün ərzində 62 mindən çox şəxsdə koronavirusa yoluxma faktı aşkarlanıb. Medical Media xəbər verir ki, bu barədə The Washington Post qəzeti məlumat yayıb. Bildirilib ki, bu 31 iyuldan sonra ölkədə qeydə alınan ən yüksək gündəlik yoluxma sayıdır. Ümumilikdə, ölkə üzrə bugünə qədər 7,9 milyon koronavirusa yoluxma faktı aşkarlanıb. 5,3 milyondan çox pasiyent müalicə olunaraq sağalıb. 222 mini isə xəstəlik səbəbindən həyatını itirib. Hər iki göstəriciyə görə, Amerika Birləşmiş Ştatları dünyada birinci yerdədir. Çində son sutka ərzində 24 nəfərdə koronavirus aşkarlanıb, ölən olmayıb. Medical Media bildirir ki, bu barədə World Matters Info-da məlumat verilib. Bununla da ölkədə koronavirusa yoluxanların sayı 85.646-ya çatıb. Ölənlərin sayı əvvəlki kimi 4.634-dür. Ümumilikdə 80.759 xəstə sağalıb. Ölkədə 253 aktiv koronavirus xəstəsi var ki, onlardan da 4-ünün vəziyyəti ağır qiymətləndirilir. Hər il oktyabrın 16-sında qeyd edilən Ümumdünya Anesteziya Günü, anesteziyolog, reanimatologlar və tibbin bu sahəsinin mütəxəssislərinin peşə bayramı hesab edilir. Medical Media xəbər verir ki, 1846-cı il oktyabrın 16-sında Amerikalı diş həkimi Thomas Morton üst hissəsindən şişi götürmək üçün efir narkozu altında əməliyyat aparıb. Anesteziya edici kimi o, dietil efirinin inhalasiyasını tətbiq edib və bu, tibb tarixində ilk dəfə olaraq ümumi narkoz anesteziya ilə əvəz olunub. Ona görə də oktyabrın 16-sı dünya anesteziya günü kimi qəbul edilir. İnsanların böyük əksəriyyəti ağrıya qarşı həssasdır, lakin təcili tibbi yardıma, xüsusilə operativ müdaxiləyə ehtiyac yarananda həssaslığın itirilməsi həlledici əhəmiyyət daşıyır və qaçılmaz olur. Anesteziya sinirlərin həssaslığının itməsidir. Cərrahi əməliyyatların ağrısızlaşdırılması, dişlərin, zədələrin müalicəsi və tibbin digər sahələrində süni anesteziyadan istifadə olunur.